burada Dövlət Təhlükəsizlik Xidməti klan sifarişi yerinə yetirə bilmir, yetirmir. Hətta bu işdə özü təşəbbüskar deyilsə, əgər bir göstərişdirsə də, bu göstəriş klandan gəlmir, ən yüksək səviyyədə dövlətin ən yüksək vəzifəsində olan şəxslərdən gəlir. Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsinin dekabrın 19-unda yaydığı məlumata görə, kompleks araşdırmalarda toplanılan materiallarla Nizamettin Quliyevin Ağsafa rayon icra hakimiyyətinin başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə etməsi üzə çıxıb. Məlumatda əsasən Nizamettin Quliyev və müavini Ramiz Tatarovun xidməti otaqlarında keçirilən baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əlyazmaları ilə tərtib olunmuş siyahları, pul vasitələri, sənədlər, iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər götürülüb. Xatırladaq ki, Yevlax şəhər icra hakimiyyətinin sabiq başçısı Qoca Səmədov da həbs olunub. Dekabrın 20-sində Prezident Əliyev Nizamettin Quliyevin Ağstafa rayon icra hakimiyyəti başçısı vəzifəsindən azad edilməsi haqda sərəncam imzalayıb. Məhkəmə qərarına əsasən isə hər 3 saxlanılan şəxsə 4 ay həbs qət imkan tədbiri verilib. Dövlət Təhlükəsizlik Xidmətinin əməliyyatları isə cəmiyyətdə xeyli müzakirələrə səbəb olub. Sabiq MTM polkovniki İlham İsmayılla bu mövzunu müzakirə etdik. Dövlət Təhlükəsizlik Xidmətinin bir icra başçısının müavinliyini və sabiq icra başçılarının həbs etməsidir gündəm. Nəyə görə DTX? Birbaşa cavab verə bilərəm. Bu əməliyyatı bu şəkildə, yəni ki, qüsursuz şəkildə həyata keçirmək üçün DTX-nın peşəkarlıq qabiliyyəti daha yüksəkdir. Nəinki digər hüquq mühafizə orqanları, yəni əməliyyat axtarış haqqında qanuna əsasən başqaları da məşğul ola bilərdi, amma bu iş professional şəkildə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən özünüz də görürsünüz ki, çox qüsursuz şəkildə həyata keçirilibdir. Ona görə məhz DTX başqa bir tərəfi də var. Yalnız bu deyil. Siz bilirsiniz ki, uzun müddət 11 il üçə ərzində Eldar Mahmudovun rəhbərliyi ilə Dövlət Milli Təhlükəsizlik Nazirliyi, o vaxt ki adı Milli Təhlükəsizlik Nazirliyi kifayət dərəcədə nüfuzdan düşmüş bir təşkilata çevrilmişdi. Ölkənin xüsusi xidməti orqanı olaraq Nazirliyin nüfuzu xeyli aşağı düşmüşdü. Eldar Mahmudovdan sonra Mədəd Quliyev müəyyən dəyişikliklər elədi, müəyyən işlər gördü, onun nüfuzunu qaldırmağa çalışdı və müəyyən məsələlərə də nail oldu. Siz bilirsiniz ki, bu ilin belə deyək ki, bir 6-7 ay bundan qalıqda, səhv eləmirəsə, iyun ayında Əli Nağıyev təyin olundu. Bu orqanın, dövlətin xüsusi xidmət orqanı nüfuzunu qaldırmaq üçün də məhz ona tapşırıldı. Niyə görə nüfuzunu qaldırmaq üçün? Bunu izah elədi, amma burada bir şey var. Çünki xalq, cəmiyyət, ölkədə baş verən belə deyək ki, rüşvətxorluq hallarını görür və bunların cəzasız gəzdiyini də görür. Necə deyirlər, cinayət olur, amma cəzalar verilmirdi. Məhz bu cəza baş verdiyinə görə, indi hələ məhkəmə qarşıda da bu öz yerində, amma belə bir addım atıldığına görə istər-istəməz siz özü də görürsünüz ki, həm sosial şəbəkələrdən, həm əhalinin reaksiyası bu işə olduqca müsbətdir. Yəni, burada heç təəssüf edici, heç kəs təəssüf eləmir ki, niyə belə oldu? Əksinə, hamı deyir ki, kaş bizim rayonlarda da belə olaydı. Yəni ki, bu cür bir proses gedir. Ona görə də həm DTX-nın nüfuzunu qaldırmaq üçün, ki, yeni deyirəm, əsas odur ki, DTX bu işi peşəkarcasına həyata keçirə bilərdi və ona görə tapşırıldı. Bu işdə qüsursuz, peşəkar şəkildə həyata keçirildi. Əgər hər hansı bir əməliyyatın qüsursuz və ya peşəkar keçirilməsi üçün Dövlət Təhlükəsizlik Xidmətinə ehtiyac duyulacaqsa, korrupsiyaya qarşı mübarizə dərsi nəyə lazımdır? Yox, korrupsiya qarşı mübarizə idarəsi nədən ötürdü? Korrupsiya qarşı mübarizə ola bilsin ki, faktları müəyyənləşdirsin. Amma ola bilsin ki, elə bir situasiya yaransın ki, elə korrupsiya qarşı mübarizə idarəsi də Dövlət Təhlükəsizlik Xidmətinə müraciət eləsin ki, biz bilirik, misal üçün, bu adam korrupsiya ilə məşğuldur, amma xahiş edirik bunu öz əməliyyat vasitələrinizlə, metod və vasitələrinizlə üzə çıxarılmasında, aşkara çıxarılmasında bizə kömək eləyəsiniz. Bu dəfələrlə bir olub, təkcə korrupsiya idarəsi yox, eyni zamanında Daxili İşlər Nazirliyi də yeri gələndə bəzi əməliyyatlar var ki, bu əməliyyatdan ötəri dövlətə, yəni ki, xüsusi xidmət orqanına müraciət edir, Dövlət Təhlükəsizlik Xidmətinə. O cümlədən prokurorluqdan, belə deyək ki, qanunlara nəzarət edəyəm prokurorluq, amma prokurorluq bu cür əməliyyatlar keçirtmir. Bu demək deyil ki, yəni ki, bütün hamısının dövlət təhlükəsi. Sadəcə olaraq elə proseslər var ki, onları
fakt belə deyək ki, cinayət üstündə yaxalamaq üçün ən dəqiq işi görə bilən, yenə deyirəm, xüsusi xidmət orqanıdır. Bizim də xüsusi xidmət orqanımız Dövlət Təhlükəsizlik Xidmətidir. Yəni söhbət niyə bu idarə bu işi görürsə o idarə olmamalıdır, belə bir məntiq düzgün deyil. Ona görə ki, bəzi metod və vasitələr var ki, onu korrupsiyaya qarşı mübarizə idarəsi həyata keçirə bilmir. Tutaq ki, onun imkanları məhduddur. Amma Dövlət Təhlükəsizlik Xidmətinin imkanları daha genişdir bu istiqamətdə. Siz qeyd etdiniz ki, həm də Dövlət Təhlükəsizlik Xidmətinin nüfuzunun qalxması üçün də bu addım atıla bilər. Sizə başqa nələr, hansı addımları atmalıdır ki, nüfuzlar qalxsın digər hüquq mühafizə orqanlarında? Qanunlara əməl eləməkdən gözəl heç bir şey yoxdur, yəni nüfuz qalxmaqdan ötəri. Azərbaycan cəmiyyəti, Azərbaycan ictimaiyyəti uzun müddət məmur özbaşınalığının qarşısında fakt olaraq dayanıbdır. Məmur özbaşınalıqlar ən kiçik məmurdan tutmuş, ən böyük məmura qədər. Yəni kifayət dərəcədə zaman-zaman hətta son vaxtlar özləri də itiraf edirlər ki, belə olmaz. Bu cür hərəkətlər eləmək olmaz. Yeni təyinatlar göndərəndə siz görürsünüz ki, ən çox bundan danışırlar ki, gedin normal işləyin. Yəni ki, bütün bunlar hamısı baş verirsə, cəmiyyət bununla üst-üstə qalırsa, deməli, baş verən hər hansı bir hadisə, biz məsələnin siyasi tərəflərini bir tərəfə qalsın, bu məsələn bir müsbət hadisədir. Yəni, indiyə nə qədər son belə deyək də, bir ayda, ay yarımda baş verən hadisələrdə biraz imitasiya xarakteri olsa da, biraz görüntü xarakteri olsa da, mahiyyət etibarilə çox şey hələ dəyişməsə də, yəni ki, biz islahat deyirik, xüsusilə o islahatın parametrlərinə tam uyğun olmasa da, bütövlükdə bu müsbət hallardır. İstəyir bəzi kadrların uzaqlaşdırılması, istəyir müəyyən əməliyyatların keçirilməsi və siz deyən kimi də son əməliyyat. Yəni ki, burada o siz deyirsiniz ki, nüfuz qaldırmaq üçün daha nələr olunmalıdır. Nüfuz qaldırmaq üçün cinayətkar cəzasına çatmalıdır. Ədalət bərpa olunmalıdır. İnsanlarda həmişə belə bir psixoloji belə də ki, məsələ var. Cinayət baş verirsə, o haqsızlıq baş verirsə, ədalət yerini tutursa, insan daxilən təmizlənir, insan daxilən rahatlanır. İnsanlar cəmiyyət daxilən rahatlanmalıdır ki, gələcəkdə belə bir şeylər olacaq. Həm də bu başqaları üçün də bir dərsdir də açıq deyim. Ramiz Mehdiyevin Prezident Administrasiyasının uzaqlaşdırılmasından sonra icra başçılarına belə bir əməliyyatların keçirilməsində cəmiyyətdə belə bir fikir var. Bu, hər hansı bir klanın sifarişi idi. Sizcə Dövlət Təhlükəsizlik Xidməti və ya digər mühafizə orqanları hər hansı bir klanın sifarişlərini yerinə yetirərmi? Burada Dövlət Təhlükəsizlik Xidməti klan sifarişi yerinə yetirə bilmir, yetirmir. Hətta bu işdə özü təşəbbüskar deyilsə, əgər bir göstərişdirsə də, bu göstəriş klandan gəlmir, ən yüksək səviyyədə dövlətin ən yüksək vəzifəsində olan şəxslərdən gəlir, yəni ki, yuxarı səviyyədən gəlir. Bu, hansısa bir klan maraqları deyil. Yəni ki, Ramiz Mehdiyevin işdən çıxarılması, siz məsələni bu cür də qoya bilərdiniz. Bəlkə Ramiz Mehdiyevin kadrları var və bu kadrlar belə də ki, həddindən artıq cəmiyyətdə bəlkə də qəsdən narazılıq yaradırlar. Amma bu aydın məsələdə bu narazılıq dünən deyil, sırağa gün deyil, bu illərdir baş verir. Yəni bu kadrlarda fikirləşək ki, lap Ramiz Mehdiyevin kadrlarda zaman-zaman baş verir. Görür, məsələni birdən-birə həll eləmək də mümkün deyil. Bilirsiniz, total şəkildə tutaq bütün məmurlara bu saat səlib yürüyüşü keçirilsin. Hamısına belə də ki, o metod vasitələrdən istifadə olunsun, bunlar hamısı cinayət üstündə tutulsun. Hakimiyyət özü-özünü iflic eləmiş vəziyyətə gələr. Görünür, tədricən bu məsələni həyata keçirmək istəyirlər. Mən belə hiss eləyirəm. Yəni ki, çünki inanmıram ki, hansısa icra başçısı tərtəmiz olur. Elə deyil. Hamısı o gördüyünüz tutulan icra başçıları var. Yəni biri sabiq olurlar. Onlar hələ belə deyək ki, ən zəifləridir. Mən belə hesabladım. Ağstafa rayonu kiçik bir rayon və yaxud da ki, keçmiş icra başçısı, fəaliyyətdə olan icra başçısı yox, keçmiş icra başçısı. Ona görə də hesab edirəm ki, istənilən icra başçısında, ümumiyyətlə icra strukturunda işləyənlərdə, hələ onlardan da böyük məmur heyətində, tutaq ki, nazirlərdə, komitələrdə və s. Bunlar hamısı var, amma bu günlər onu total şəkildə həyata keçirmək imkanı daxilində deyillər. Görünür, tədricən bu işlər həyata keçiriləcək, bəlkə də xəbərdarlıqdır. Çünki yeri gəlmişkən seçki ərəfəsidir. Seçki ərəfəsində cəmiyyətdə müsbət fikirlər oyatmaq lazımdır. O müsbət fikirləri oyatmağın biri də cinayətkarın cəzaya çatmasıdır. Cinayətkar da sadəcə sıradan bir cinayətkar yox, məhz məmurdur. Ona görə. Daha sonra Mingəçevirdə Maliyyə Şöbəsinin rəisi həbs olundu və ümumiyyətlə bu həbslərin davam edəcəyi də gözlənilir. Sizin hüquq mühafizə orqanları
nələrdən başlamalıdır ki, bu yerlərdə icra hakimiyyətlərinin olan narazılıqlar azalsın? Nələrdən başlamalıdır? Mən elə gəlir ki, aşağıdan başlamalı deyildir. Məsələ yuxarıdan başlamalıdırlar. Yəni ki, maliyyə şöbəsinin müdürü, maliyyə şöbəsinin müdürü tək başına, öz başına fırıldaqlar eləyənməz. Eləyə bilər, onun müqəssir kiçik ola bilər. Söhbət böyük məbləğlərdən gedirsə, yəni ki, korrupsiyadan gedir, rüşvət yox, korrupsiyadan gedirsə, korrupsiya büdcənin talanması deməkdir. Büdcənin talanmasını da büdcədən kim talayır büdcəni? Daha böyük məmurlar, nəinki hansısa bir rayonun ya şəhərin maliyyə şöbəsinin müdürü. Təbii ki, o da cinayətdir. Əgər o cinayət törədibsə, ya daha doğrusu cinayətdə şübhəlidir. Biz birbaşa cinayətkar deyə bilmərik, hələ məhkəmə olmayıbdır. Ona görə də cinayətdə şübhəli bilinən şəxsdirlər. Amma siz deyirsiniz, nədən başlamalılar? Mən hesab edirəm ki, aşağı strukturdan yox, yuxarı strukturlardan başlamalılar. Onda xalq da razı qalar. Hanım, son sualım belədir. Yəqin ki, siz Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı görüntülərə baxdınız. Bəli. Orada icra başçısından çox bir, yəni, üzündə bir rahatlıq var idi. Bu rahatlıq nəyin nəticəsidir? Yəni ki, mən belə başa düşünüm ki, yəni, pulu mən tək yeməmişəm deyə belə bir rahatlıq var idi. O da var. Və hələ bilmək olmaz ki, məhkəmədə nələr çıxacaq ortalığı. Həqiqi deyirəm, yəni ki, o siz dediyiniz rahatlıq ki, yəni ki, pulu, o, daha doğrusu siz onu açıqladınız bunu elə ki, pulu tək yeməmişəm. Aydın məsələdir ki, tək yeyilməyibdir bunlar. Bu, necə ki, o aşağıdan ki gəlir, tutaq ki, icra başçısı deyil, icra nümayəndəsidir bir kənddə, ya qəsəbədə, elə deyilmi? O pulu kimlə vətəndaşdan alır da, elə deyilmi? Nəsə bir arayış verəndə. Onu verəndə nə deyir? Deyir ki, pul özümə çatmır, biraz yuxarı gedir. Yəni, adətən biz bunları görmüşük, ona görə də həmişə deyilir ki, get kimə deyirsən, dey. Çünki bilirsiniz nətərdə, şikayət yuxarıda olmalıdır da, o yuxarıdakılar da bilirlər ki, bu nə işlə məşğuldur. Ona görə də o siz dediyiniz, əgər üzündəki bir arxainlıq varsa da, o bəlkə də o arxainlıq, yəni o təlaş deyil ki, əvvələn birinci şok olur ki, heç belə şey gözlənmir axı, yəni ki, hamımız bir yerdəyik, necə ola bilər ki, hamımız bu işi görürük, mən düşünmüşəm. Yox, həm də siz deyən variant var ki, mən bunu təhkiməmişəm. Amma mən inandırıram ki, onlar heç məhkəmədə də etiraf eləməyəcəklər. Çünki mən bunu keçmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları ki, həbs olunanlar vardı ki, yəni ki, hansı cinayətlərdə. Siz fikir verdinizsə, onlar heç vaxt demədilər ki, bu pul sonunda daha yuxarıya çatırdı. Yəni, tutaq ki, nazirə çatır deyə. Demədilər, çünki onların hamısına deyirlər ki, narahat olmuyor, məsələlər hamısı qaydasına qoyulacaq, siz də tezliklə buraxılacaqsınız. Belə şeylər də var. Ona görə də o siz dediyiniz rahatçılıq, onun üzündəki rahatçılıq, bəlkə də elə o rahatçılıqlandır ki, daha bir işdir, başıma gəlibdir, mən burada gələk özümü rahat tutam ki, o birləri də yeri gələndə hədələyəm ki, bax, məni tez buraxarsınız, daha belə. O rahatçılıq ola bilər, başqa da öyük. İlham əbəm, siz danışırsan, əla bir sual doğur və sosial şəbəkələrdə siz aktiv izləyirsiniz. Artıq bir sıra icra başçıları öz otaqlarında yoxlamalara başlayıb, istər gizli kamerada olsun, istər gizli keçmiş MTM polkovniki kimi sizinlə məsləhət görürsünüz, həmin icra başçılarla? İcra başçılarının mənim məsləhətimdir, onların özləri o cəhətdən çox peşəkarlar. Kabinetdə pul almayacaqlar. Çox asan bir yol var. Kənarda, daha uzaq yerdə, başqasının əli ilə daha çox. Necə ki, oradakı mavinin əli ilə alıb mavin gətirib veririk. İndi mavinə mi verəcəklər, başqasından verəcəklər, və yaxud da keç gözlənilməyən, müxtəlif formalar çıxacaq ortalığa. Əsas o deyil ki, yəni ki, o qurğunun yerləşdirilməsi və bunlar içəridə otaqlarında nələrin saxtarması. Əgər şübhəlidirlər, heç tapmadılarsa, oturub yenə mi rüşvət alacaqlar orada bu işdə? Qorxdular, aydın məsələdir ki, bu işdə heç kəsində qarantiyası yoxdur, zəmanəti yoxdur ki, görəsən, baxmayaraq ki, mənim arxamda kimlərsə dayanır, dayanıb və yaxud da ki, mən bu pulları siz demişkən kimlərsə bölüşmüşəm, yox, tutanda tutarlar, ona görə də onlar maksimum çalışacaqlar ki, kabinetdə almayacaqlar, başqa yerlərdə, başqa şəkildə alacaqlar. Əsas da odur ki, ümumiyyətlə bunun kökü kəsilsin. Bunun kökü kəsilsin. Yəni ki, heç kəs onlardan pul tələb eləməsin. Onlardan pul tələb eləməyəndə, inanın, heç onları almayacaqlar. Almaq istəyəndə də riskli olduğunu biləcəklər. Yəni, o səviyyədə olmayacaqdır ki, o da gətsin, bu da gətsin, ondan da alaq, bundan da alaq. Biraz fərqli olacaqdır. Yəni ki, bu yuxarıdan gəlməlidir. Ona görə deyirəm, yuxarıdan gəlməlidir ki, yuxarı istəməsin. Yuxarılar, daha doğrusu, istəməsin. Aşağıdakılar bu məsələni azaldacaq və tədricən də yox olacaqdır. Düzdür, bunu belə çox belə nişbin danışdım mən bu barədə. Amma heç gözləmirəm də ki, bu tezliklə elə bir nişbinlik baş versin. Amma əgər istəyirlərsə, normal cəmiyyət, normal dövlət, normal hakimiyyət, hətta uzun müddətli, bütün məqsəd mən bilirəm ki, hakimiyyətin ömrünü uzatmaqdır. Bunu eləmək istəyirlərsə, bunların hamısı kökü kəsilməlidir.